Sadiq anadan olub, bir yaş olanda böyük bəyək xəstələndi. Apardıq Mingəçevirə. Orada həkim dedi ki, bir gecə qalsa sizindir. Anası getmişdi, mən də yanına getdim. Yatdıq ana bala başayaq. Səhər, Allaha şükür, səhərə çıxdı. Səhər həkimə təhvil verim, gəldim öyə. Gəldim, səhər bir də getdim. Üç gündən sonra yaxşı oldu. Ondan sonra gətirdi evə, şahda böyüdü. Böyüdü, yaxşı məktəbdə fəal şagird oldu, müəllimlərin sevimlisi oldu, atanının sevimlisi oldu, nənən baban, gülər üz, yaxşı şirin danışan, yaxşı yaraşıqlı oğlan oldu. Uşaqlarda çox gözəl, mehriban uşaq olub, sakit uşaq olubdur, sözə baxan uşaq olubdur. Yəni, kim nə desə, yəni, bəli, xeyirdən hərəkət edibdir. Yəni, sözə baxan uşaq olubdur, tərbiyəli uşaq olubdur. Atasına, anasına layiqli uşaq olubdur. Nabilət bir yerə mi, ya uzaq bir yerə mi gedərdi, toya mı, nişana mı, onu da aparırdım. İndi tanımır axı orada, uşaqları tanımır, yeni yetmələri tanımır, 15-16-17 yaşı var, tanımır. Gedirdi, heç bir yarım saat çəkərdi. Görüm, hara getdi, bu nə oldu, gəl gördüm, yığ uşaqları başına. Uşaqların elə bil ki, neçə illərdir bunlar bir-birini tanıyır. O dərəcədə ünsiyyətçilidir, o dərəcədə. Unutmam bu zənci əsla heç zaman. Ömürdə əbədi qəlbində qalan. Məzunun ömründə daim qalana. Mənə yadigardır bu günün son zəni. Yığıncaq işlədər təsa elə bir yığıncaq elədi. Heç bir kətdə deyərəm ki, ata oğlunu elə toy eləməyibdi. Ah, elə yığıncaq elədi. İki dəfə elə bir Naxçıvanskaya sənət verdi, düşmədi. Sonra da əskəriyə gedəndən sonra bu Gəncəyə düşdü. Orada dedi ki, biz yanına gedəndə, iki dəfə yanına getdi ora. Dedi ki, ana, mən Yamirov dağa düşəcəm. Biri haransa dedi, dedim ki, ay aman, abala, Mirov soğuqdur. Sən həmcə də soğuğa davam olan uşaq da öyleydi, hündürlükdən qorxan uşaq idi. Birinci nətəri soruşurdu ki, atam maaşını aldı mı? Vəziyyət nətərdir, əkin pula gedirmi, satırsızmı, onu soruşardı, sonra deyirdi, əgər varsa, atama dinən 20 manat göndərərmə. Deyirdi, ala, anası deyirdi, ala, daha özün dinən, yox, bax, deyəm, söndürəcəm, cevab, mən demirəm, sən deyərsən. Yəni, o qədər aramızda pərdə var idi. Əskəriyə gedəndə, mənə dedi, baba, gedirəm əskəriyə, inşallah qalıb işləyəcəm. Dedim, dedi, özün bilərsən, yəni nə tər məsləhətdir, baxarsan da indi işinə baxarsan. Yəni özün ürəyi istəyən elə bu xüsusi təyinatlar idi onun ürəyində də ki, elə bir yerə düşməyəm istəyirəm. Allahdan olan kimi getdi, orada da düşdü. Yəni orada əsgərliyini tanıdım ki, elə 2-3 günlə qalmış, məsələn 5 gün, 10 gün qalmış kimi, gəlməyinə qalmış kimi, yəni ondan öz yanın yoldaşları, komandirləri,
Hamısı ondan fəxr eləyirdi. Bir kəlmə deyərdim ki, Mustafa falan şey elə. Hələ ömrü boyu mənə təsir edən bir şeydir ki, hələ ömrü boyu o deyə demədi ki, qolum ağrıyır, qolum ağrıyır. Nə bilim, mən gücüm çatmır. Hələ o sözü demədi o mənə. Bax, mənə təsir edir oldu. Baş üstü. Bir de görürsən gelir. Mən özümü ərzəmi yazmışam, öz istəyimlə. Mən kəşfiyyata gedirəm. Xüsusi təlimatlıya gedirəm. Harada dedi Cəllabada. Nağarda döndürə bilmədik yolundan. Elə getdi orada da elə o 1 il 6 ay ərzində oxuya-oxuya orada kursda. Elə bil oranın özün xüsusi təlimatlılar oxuyur da, amma xeyri oxuyur. O da oxudu, qutardı. Sentyabrında 20-sində mənə zəng elədi. Dedi, ana, qutardım, oxuyur. Sənətlərə də qol çəkmişəm. Mənə filan-filan sənətlər lazımdır. Onları düzəltdirin, göndərin təcili. Atası getdi, düzəltdirdi Ağdaşdan, Sovetlikdən. Atasını təsdiqlətdik ki, atanın razılığı olmalıdır da. Yanına getdim, Cəllabatda olan vaxtı. Sağ olsun. Orada onun dizir komandiri hələ nə idi, 3-4 aydı xidmətdə idi. Dedi ki, halal olsun, aslan kimi oğul böyütmüsən. Harada, nə lazımdır, birinci orada olur. Özü qaldı da, maxıya qaldı. Bütün zəng elədi, dedi ki, yəni bütün imtihanları hamısını 100 balla vermişəm. Hamısını. Uşaqlara danışır ki, vallahi deyirdi, heç dağda yaşayan uşaqlar onu kimi dağa dırmaşanmırdı. Xüsusi təyinatlıların özü istədi getdi. Özü sevdi, sırf da Gəncəyə düşdü. Oradan özü könüllü yazıldı. Getdi, dedim, mən də ən çox sevdiyim idmandır, yəni budur. Məsələn, sabahlı uşaq idi, oxuyan idi, bilən idi. Getdi orada istehkam mühəndisi oldu, maxiyev oldu. Dedim ki, yanağa gələcəm. Dedi, gəlmə, pandemiya deyirdi, görüş. Dedim ki, yox, gələcəm. Bilirdim, hissəliyirdim. Təlimlərdə olurdu. Ona görə deyirdi ki, gəlmə. Gəlmə, çünki gəlb ora tapmayacaq bax onu. Yalan deyirdi ki, mənə ki, biz pandemiyada bıraxmırlar. Nə istədən elədi. Yəni o şeyə görə peşman deyiləm ki, mən bunu gərək eləyirdim, niyə eləmədim. Belə də deyirəm ki, elə yaxşı eləmişəm. Özüm-özümə deyirəm, yaxşı olaraq eləmişəm. Yoxsa o mənə dağılardı. Amma indi telefonlarda baxıram, oynadığı yerdə, nə bilim mən, hərə bir mahnı qoşdurub da. Deyirəm ki, keşkə sənin də toyun olaydı, sənin toyu o qədər arzuluyurdu. Deyirdi ki, 23 yaşında Allah qoysa gəlib evlənəcəm. Bir gün zəng elədim, dedi ki, Qalibata, yəni buna danışdıq, Qalibata işləyəcəm. Sən, mən həmiş ona deyirdim ki, o sağlam bədəndə sağlam ruh olar. Mən özüm də vaxt istərdim, hərbiyə girəm, nəsə getdim Ukraynada, Donetskidə şərətlərim getdi ikinci imtihandan. Rus dilini çox zəif bilirdim, imtihan deyə bilmədim də. Gec zəng eləyirdi, darıxırdım. Bir həftədən artıq gec zəng eləyən kimi ürəyim partlayırdı. Dedim ki, atasına, Mosu deyirik biz ay körü pələkdən. Heç çox vaxt adını demirdi, elə şəhid olandan sonra adı dillərə düşüb. Dedim ki, Sadiq danışmadı. Dedi ki, darıxma, danışacaq da. 15 gündən sonra danışırdı. Hərbiyə meyilim oldu, həmişə deyirdim ki, oğlum, hərbi sən sağlamlıq deməkdir, cümrahlıq deməkdir, sən sücayət deməkdir. Qəhrəmanlıq deməkdir, hörmət deməkdir. Bilirsən, kişi mərd olar, bərk olar, möhkəm olar. Yəni, bu o deməkdir. Mən soruşurdum ki, oğlanda, nə iş görürsünüz, nə xayırsınız, hara getdiniz, haradan gəlirsiniz? Bir daha da özündən danışın. Ancaq özündən danışın, özünüzlə tərzi yaxşı. Mən yaxşıyam, məsələ. Çünki o elə bir sirdir. Bu hər bir sirdir, heç vaxtda onlar olub deməz. Əsl, vətənini sevən, vətən deyim, torpağını,
xalqını. Heç vaxtı o sirri, devlet sirrini qətiyyət demez. Onlar hamısı psixoloji imtihan vermişler, onlar hamısı senzuradan keçmişler, onlar hamısı sınaqdan keçmişler. Çox belə şeyler olubdur ki, o insan onları bilir. Oradan buradan yalandan da gerçekten deyirdiler ki, müharib olacak, müharib olacak. İndi kimi daha heç kəs inanmadı. Birdən-birə elə bil ki, evə gələnə yaxın bir 10 gün, 15 gün qalmış anasına zəng edib, elə bil bizi bıraxacaqlar gələcək üçün. Ana da gəldi, aldı, gətirdi. Sonra bizə gəldi, dedi, mamamı sonra bıraxacaqlar. 3 gün keçməmişdi, zəng edir ki, mama, heç nə alma ki nə? Hələ bizim işimiz uzundur. Heç demək onda Cəbrailə göndəriblərmiş. Heç bizə bir söz demədi o haqda. Heç o Cəlləbatda da olanda şeyə gedirdi, poligona. Orada nağarırdı, nağarmırdı. Heç bir kəlmə öydə anasına, atasına demirdi ki, biz buradayız, gizli yerlərə getmişik, nağarmışıq. Hamısını öz sinəsində saxlayırdı. Sözünü çölə verən uşaq da öyle idi. Bu birinci o gedir, o yoxluyur, o baxır, haradan keçmək lazımdır. Bunun özün deyirlər, şey olubdur. Bunları qoruyanlar olur. Bunların üzərində silahları var. Bunları əlavə qoruyan da olur. Ki bunları atmasınlar da, bunlar yara-yara geçsin o şeyi. Harada nə var, onlar dəqiqləşdirsin. Bu özü istehkam mühəndisi olubdur. O bütün millət bura qapının ağzına yığılmışdı. İndi o elə yerlər var, çığırırdılar. Birin ürəyə orada gedirdi, birin ürəyə burada gedirdi. Bahisi Bakıda idi. Saat 8-də bunun xəbəri gəldi. Dedim ki, qıza da xəbər edin, Rufaniyə gəlsin. Rufaniyə gəlincə qoymadım götürülməyə. O gəlincə hamı bu yağışda, zontiyin altında hamı gözlədi. Bizə kəlmə çıxdım, dedim ki, heç kim mənim uşağımı məndən çox istəmir. Bu da heç kim çığırmasın, başını yonmasın, üzünü cırmasın. Mənim uşağım şəhid olubdu, narahat olmasın. Mən öz nəvəmlə fəxr edirəm. Fəxr edirəm ki, mən elə bir nəvənin babasıyam. Yəni, kətdə də hamı məsələsin o nəvəyə görə mənə hörmət edirlər, cəmaat. O nəvəm haqqında, yəni o kət cəmaatda yaxşı fikirdədir, yaxşı danışırlar ki, şəhidlərimiz olmasaydı bizim vəziyyətimiz də pis olardı. Yəni, biz, mən özümə görə, özüm də ki, yəni, söhbət yox, mən acı çəkirəm, nəvəm üçün acı çəkirəm, ürəyimdə çəkirəm hamısının içində. Bu neynək? O adı kimi öz vətəninə, öz xalqına, öz prezidentinə sadiq oldu. Əliyev Sadiqin adını mən qoymuşam. Yəni, bacılarımın, böyük bacımın ilk evladı oğlan olduğu üçün mən qoymuşam adını Sadiq. Sadiq adını, mənasını təsdiq elədi həyatda ki, Sadiq sözünün mənası nə olduğunu öz həyatında yəni, gördüyü işlərdən, hərbidə olan vaxtı göstərdiyi cəsur ruhla, döyüşlərdə iştirakı ilə öz adının mənasını xalqa çatdırdı. Vətəninə sadiq oldu.
ailəsinə sadiq oldu, atasına, anasına başını uzatdı, dayılarının başını uzatdı. Anasının, atasının qaydına qalan uşağı idi, mehriban uşağı idi, qomara və yaxşı istəyən uşağı idi. Məktəbi yaxşı fəal qutarmışdı, müəllimlərin gözündə seçilmiş uşağı idi. Hamısı bura gələnlər yaşında, elində, hamısı onun danışdığı sözləri danışır, elədiyi hərəkətlərdən danışır. Qutarmır, bitmir, mason söhbətləri heç. Şəkillər çəkdirirdi hər yerdə, hara getsə. Buradan aparat, telefon aldı ki, ona şəkil çəkdirməyə telefon istəyirəm, göndərdilər. Yer bir yerdən görürsünüz, daha özür nə qədər şəkillər çəkdirir. Böyüklüyündən, balacabından böyüklüyü nə qədər. Döyüş yoldaşlarının danışdığına görə Sadiq həqiqətən də döyüşlərdə çox gözəl iştirak edibdi. Yəni biz onları görməmişik, eşitdiklərimizi danışırıq. Sadiq 25-27 sentyabr saat 6 iradələrində döyüş başlayarkən Murovdağ ətrafında gedən döyüşlərdə iştirak edib, iştirakə başlayıb və Kəlbəcər istiqamətində döyüşlərə qatılıb, 4 gün Kəlbəcər uğrunda döyüşüb. 4 gün ərzində yəni bir heç bir itki vermədən 4 gündən sonra qayıdıb Füzuli istiqamətində döyüşlərə girib, Füzuli Cəbrayıl istiqamətində və orada döyüşlərdə bir 2 gün iştirak edəndən sonra gecə saatlarında düşmənin diversiya qrupuna rast gəlibdilər. Orada döyüşərkən şəhid olubdu. Şəhidlərin çoxsunun evinə gedirik də hamımız. Elə bir 32 ailə, 33 ailədir. Hamımız bir-birimizin evinə gedirik. Şəhərdə şey olanda, yığıncaq olanda, iclas olanda gedirik hamımız. Harada bir təzə bir şey olanda deyirəm ki, gəl ver, dayı, filan yerdə filan şey gördüm, onu mən də istəyirəm. Deyir, istəyirsən, get zəkaz ver, mən şey eləyirəm, gətirirəm. O yol xanı gördüm ki, elə bəziyib qoyublar. Gəldim evdə dedim, dedik ki, getmə təhsil etsən, düzəltdir. Bir oğlum var idi, atasını qovurdu, anasını qovurdu, bacısını qovurdu, ləyaqəti qovurdu, şərəfi qovurdu, yəni canından keçdi. Bunlar olmasaydı və biz nə olardı bizim axarımız? 2 il yox, hətta belə... Allah ömür versə, ömrü boyu bizim yadımızdan çıxmaz sadiqlər. Mənim bacımın oğlu şəhiddir. Mən belə özüm-özümdə, yəni belə fikirləşirəm ki, bütün Azərbaycanın şəhidləri hamısı mənim bacılarımın balalarıdır. Hər bir insan əgər atasını, anasını, bacısını, qardaşını, qohumunu, əqrabasını, torpağını, vətənini sevirsə, o insan qeyrət, namus, şərəfli. Fərqi yoxdur, yaşından asılı olmayaraq. Kim öz bacısına hörmət qoyursa, başqasının bacısına da hörmət qoyacaq. Kim öz atasına hörmət qoyursa, başqa atalara da hörmət qoyacaq. Kim öz torpağına, öz həyətinə, mülkünə sevgilə yanaşırsa, vətən torpağını da sevəcək. Sizərin gecəsə yuxuda gördüm ki, blotnoku var bu, blotnokunu gətirib uşaqlar, 3-4 dənə uşaqdır. Başladım blotnoku belə iyisiliyib ağlamağa, atası məndən aldı, iyisilədi ağladı. Özüm-öz ağlamamı oyandım. Oyandım, durdum, şeylə, danışmadım da. Axşam qardaşımın arvadları biz deyirik, onlara danışanda birdən yadıma düşdü ki, Bakıda bunun əsgər yoldaşı var, Ramazan adında. O bir dəfə demişdi ki, zəng eləyib, Sadiqin məndə blotnoku var.
onu nətə göndərim sizə? Sonra xəbər bildirdi ki, bibi, itirmişəm, tapmıram. Onu axşam danışdım, birdən yadıma düşdü, qoy mən bu uşağa yazım görüm, tapıbdır blotnoku. Cavab gəldi ki, bibi, dünən tapmışam blotnoku, anamın sandığına qoymuşam, mən sizlə əlaqə saxlayacağım, geriləyəcəm, da gətirəcəm. O döyüş yoldaşları gəlib gedir də bura. Onlardan da məsələn söhbət eləmişik, danışıblar ki, Sadiq həqiqətən də vətəninə layiq Sadiq kimi hərəkət elədi. Həmçə öndə gedən soldatlardan olubdu. Yəni, heç nədən deyil qorxmuyordu, heç nədən çəkinmirdi. Həmçə deyil, istəyirdi ki, yoldaşlar arasında birinci olsun. Yəni, elə özünü göstərmişdi. Mən o ömrü boyunca yəni başımın tacıdır, fəxrimdir. Yəni fəxr edirəm ki, inanmıram ki, mənim belə oğlum olubdur. İnana bilmirəm. Uşaqlar danışır. Əsir yoldaşlardan deyirəm ki, atasına deyirəm ki, hələ biz öz uşağımızı tanımamışıq. 18 il biz öz uşağımızı tanımamışıq. Bu 1 il 6 ayda gör özünü nə tərtanıdır.